Bakı şəhəri Abşeron rayonu Fatmiyə kəndindəyik. Qaynar xəttimizə Faiq Bədəlov adlı tamaşaçımız zəng edərək Həyətyanı sahəsinin qonşusu tərəfindən qanunsuz olaraq zəbt edildiyini bildirdi. Eyni zamanda ona məxsus darvazanın ağzının da qonşusu tərəfindən qanunsuz tikillərlə zəbt edildiyini bildirdi. Hadisənin nə qədər real olub-olmadığını öyrənmək üçün biz sözgedən şəxsin evinə gəlmişik. İstərdik ki, öz dilinizdən eşidək. Məndən sonra bu adam şəxs köçüb bura və burada hasar olub. Hasar olan zaman bu sonradan təzəcə söküb. Hansı qapıya da gedib döyürəm, heç bu məsələ tam axıra qədər gedmir. Yəni qonşu sizə deməmiş, sizin hasarınızı söküb. Bəli, qonşu mənə deməmiş, başlı bir hasarsa mən deyib belə istəyirəm. Sökməkdə məqsədi nə olub ki? Bilmirəm. Qapının ağzında tumba töküb, çərhöz qoyub, bak qoyub, qanunsuz tikililərdir. Yəni, bunu mənə bələdiyyə sədri də müraciət edib, verib mənə ki, bəli, qanunsuz tikilidir. Elşən Babazadə adlı haqqında şikayət olunan şəxsin hal-hazırda qapısındayıq ki, məsələyə aydınlıq gətirək. Bizə sizin haqqınızda şikayət daxil olub. Biz qarşı tərəfin fikirlərini dinlədik, amma istəyirik ki, sizin də fikirlərinizi dinləyək. O deyir ki, güya ki, buranı söksün, nəmhini söksün. O da hindəki küçədir. Lazım olsa orada onun adiyyatı yoxdur. O başqa. Yəni bu tikdiyiniz hamısı burada nə görürsüz sənəddədir. Onların tərəfinə olan hasar sökülüb siz tərəfdən. O bizim hasardır. Sənəddə qanunu evimizin aldığımız. Yenidən hasar olacaq orada? Yox, biz özümüz sökmüşük. Bizim qanunu sənədimiz var, alqı-satqı elədiyimiz hasarlı torpaq almışıq. Bir də o söktüyünüz hasarın yerində o bizim şəxsimizdir. Sizin şəxsi hasardır. O tiksin də özünə torpaq alıb 3 sot yarım, 3-7. Hasar tikmir. Bizim hasarımızdır. Hara verir versin özü bilər. Bələdiyyə də var, qanun var, qayda var. Bələdiyyə bəyəm görmür. Haqqında şikayət olunan qonşunun cavabı belə oldu. Biz indi hal-hazırda yollanırıq bələdiyyəyə. Şikayətçimiz Faiq Bədəlovla birlikdə gəlmişik hal-hazırda Abşeron rayon Fatmayı bələdiyyəsinə. Görək bələdiyyə sədri mövcud məsələ ilə bağlı nə cavab verəcək bizə? O vətəndaşın çöldə tikdiyi qurğular bələdiyyə rastına düşür. Yəni yolun kənarına düşür. Bələdiyyə məxsus olan yolun kənarına düşür. Biz lazımı qaydada tədbir görmüşük. Hüquqi müstəvi üzərində kimin haqlı olmağı bildirici və məsələ həllini tapacaq tezliklə. Məsələ ilə bağlı hüquq mühafizə orqanlarından sorğumuza cavab olaraq bildirildi ki, vətəndaşlar arasında olan mülkiyyət mübahisəsi ilə əlaqədar aidiyyatı üzrə araşdırma aparılır. Aytən Sakitqızı, Vüsal Bayramov, APA TV.